Salam dostlar, bizim İnqilab həkim mənzilimizdir. Deməli, remontun axırıdır demək olar ki, yəni çox xırda işlər qalıb burada. Belə ki, yəni xırda işləməsi tədricən izah edəcəm. Burada deməli bu metalların arası dolmalıdır. Bir də ki, hamamda ara doldurusu vurulmalıdır. Belə, koridorda deməli gizli işıqlardan istifadə olunur. Spotlar leddir. Distur da burada distur gelir yanlardan. Spiralın təzə modellərlə istifadə olunur. Oradan çək. Buradan daxil oluruq hamam tualetə. Burada qalan bir dənə buranın yerinin dolusu vurulmalıdır, ara doldurusu vurulmalıdır. Burada bizim duşumuzdur. Ekranımızdır. Burada unitaz yerdən ayrı, yəni divar olan unitazlardır. Burada gücü vurulmalıdır. Bu tərəfdə işıqlı gücü olduğuna görə sensörü. O hələ vurulmuyor. Bağladı. Burada koridorun bir hissəsi. Burada lejer olduğuna görə bura bütöv gelir. Tamam. Uşaqdan. Uşaqdan getdik. Gəl oradan. Bura uşaq otağıdır. Biraz balacadır. İndi ölçümüz yəni dizayna görə bu götürdü. İşıqların da formalar, yəni hər dəfə sönümləndiksə formalar dəyişir. Pol laminatdır. Ataplen sistemi Tureski ataplen sistemindən istifadə olunur burada. Gedək yataq otağına. Gizli işıqlar ledlə vurdu. Spotlar da ledlə işləndi. Distur avantqard stilindədir. Üstündə klasik stilində gedir. Pərdəli yeni ataplen yerində pol bu tərəf burada şu olduğuna görə metal vurulub. Yəni laminatdan belə boş gedir. Burada daxil oluruq zala. Zalımız enisidir. Həm zaldır bura, həm kuxnadır. Kuxna mevliyə gəlməyinə görədən yəni vurulmuyor. Həm zal, həm kuxna gedir. Burada burası dekor kimi bu lampalardan istifadə olunur. Ataplen sistemi yerində. Yəni normal bir otaqlı, çox otaqlı üçün yaxşı, yəni bir otaqlı mənzil üçün